Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizinlə lobya şorbasının reseptini paylaşıram. Lobyanı yuyub üzərinə su əlavə edib lobyanı bişirirəm. Lobyanın yumuşaq olması üçün 5-6 saat suda saxladıqdan sonra bişirmək lazımdır. 1 ədəd orta boy soğanı kub şəklində doğrayıram. Qozu xırda-xırda doğrayıram. Qazana kərə yağı əlavə edib yağın əriməsini gözləyirəm. Üzərinə soğanı əlavə edib qovururam. Sonra üzərinə qırmızı biber tozu, duz və sarı kök əlavə edib qarışdırıram. Soğan biraz qovrulduqda üzərinə 2 xörək qaşığı tomat pastası əlavə edib qovururam. Bir diş sarımsağı rəndədən keçirib üzərinə əlavə edib qarışdırıram. Soğan qovrulduqdan sonra üzərinə lobyanın yarı hissəsini əlavə edib püre halına gətirirəm. Sonra lobyanın qalan hissəsini suyu ilə birlikdə əlavə edirəm. Şorba qaynamağa başladıqda üzərinə qozu əlavə edib qarışdırıram. 10 dəqiqə bişməsini gözləyirəm. Şorba hazır olduqda yarım dəstə keşnişi xırda-xırda doğrayıb üzərinə əlavə edirəm. Üzərinə zövqə görə istiot əlavə edib ocağın altını söndürürəm. Şorba hazırdır. İftar süfrənizə hazırlaya biləcəyiniz çox dadlı, doyumlu, fərqli şorba reseptidir. Videonu bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.